Dostlar, xoş gördük sizləri. Gözəl bir gündə sizi salamlayıram. Azərbaycan Türk TV kanalımızın yeni üzvü, aktyorumuz, aparıcılığa həvəsi olan bugünkü diplomu da ona təqdim eləyirəm. Uğurları daha da çox bol olsun. Bizim dostumuz, Bakımızın kəndindən qardaşımız Mirdamət bəy Cabbarov. Cabbarov deyildi, Cabbarov. Bəli. Təqdim eləyirəm, həvəslə işləsin. Bizi də, bizdən başqa bizim dost kanalımız var. Onlarla da əməkdaşlıq eləyəcək. İnşallah. Verilişin xeyirli uğurlu olsun Sağ ol. qardaş. Təbrik edirəm. Təşəkkür edirəm sizlərə. Sən öz saf ürəyinlə, yaxşı mərdliyinlə, Təşəkkür edirəm. yaradıcılığa həvəsin olduğuna görə və bizim də keçən dəfə qazilərlə, şəhid ailələri ilə görüşdə tədbirdə iştirak elədin. Təşəkkür edirəm. Diplom sən tez gedəsi oldun deyim. Bu günə təsadüf elədi bizim diplom təqdimatımız. Xeyirli uğurlu olsun. Təşəkkür edirəm. Bunu özümü istəyirəm hər zaman doğruldasan. Təşəkkür. Mən də təşəkkür edirəm Aybəniz xanıma. Allah can sağlığı versin. Bu qədər. Təşəkkürlər sizlərə. Uğurlar olsun. Allah can sağlığı. Sağ ol. Sağ ol. Sizə də.